Bölgələrdə Təhsil Nazirliyinin ərazi maliyyə hesablaşma mərkəzləri fəaliyyətə başlayır. Artıq bir neçə şəhər və rayon üzrə maliyyələşmə bir mərkəzdən həyata keçiriləcək. Təhsil sahəsində mərkəzləşdirilmiş maliyyələşdirilməyə keçid başlayıb. Bu məqsədlə şəhər və rayon təhsil şöbələrinin mühasibatlıqları və təsərrüfat qrupları Təhsil Nazirliyinin yeni yaradılan ərazi maliyyə hesablaşma mərkəzlərinin tabeliyinə verilir. Yanvarın 1-dən Sumqayıt şəhərində Sumqayıt şəhəri, Abşeron, Xızı, Qubadlı, Şuşa və Zəngilan rayonları əhatə olunmaqla 1, İsmayıllı şəhərində İsmayıllı, Şamaxı, Qobustan və Ağsu rayonları əhatə olunmaqla 3, Ucar rayonunda Ucar, Zərdab, Kürdəmir və Göyçay rayonları əhatə olunmaqla 11 və Sabirabad rayonunda Sabirabad, Saatlı, İmişli və Beyləqan rayonları əhatə olunmaqla 12 saylı ərazi maliyyə hesablaşma mərkəzləri fəaliyyətə başlayıb. Artıq fəaliyyətə başlamış qeyd etdiyim 4 ərazi mərkəzi üzrə rayonların sayı 18, əhatə olunan, deməli, idarə olunan daha doğrusu xərclərin illik hədmi 188 milyon manat, müəssisələrin sayı 961, işçilərin sayı isə 45 minə yaxındır. Fevral ayında Gəncədə və Salyanda yaradılacaq ərazi maliyyə hesablaşma mərkəzləri isə 13 şəhər və rayonu əhatə eləyəcək. Ümumilikdə ölkə üzrə 15 hesablaşma mərkəzi fəaliyyət göstərəcək. Təhsil Nazirinin aidiyyatı strukturlarının işçiləri istisna olmaqla islahata, deməli, şəhər və rayonların təhsil şöbələrinin vaxtilə, deməli, tabeliyində olan mərkəzləşmiş mühasibatlıqlar və təsərrüfat qruplarının 1000-dən artıq işçisi bu islahata cəlb olunacaqdır. Təhsil müəssisələrinin rasionallaşdırılması da həyata keçirilir. Biz artıq orta ixtisas və ilk peşə təhsil müəssisələrinin sayının azaldılması nəzərdə tutur və regionların inkişafı ilə bağlı, onların profilləşməsi ilə bağlı təkliflərdən ibarət olacaq.